Azərbaycan müstəqillik illərində öz enerji təhlükəsizliyinə investisiya yatırıb və daxili bazarın tələbatını tam təmin edib. Bunu Prezident İlham Əliyev Bakı Enerji Həftəsinin açılış mərasimində deyib. Dövlət başçısının sözlərinə görə, Azərbaycan bir çox ölkənin enerji təhlükəsizliyinin təmin edilməsində çox vacib rol oynayır. Biz hasilatın və ixracımızın artırılmasına müvəffəq olduq. Ötən il Azərbaycan 22 milyard kubmetr təbii qaz ixrac etmişdi. Bu il gözlənilir ki, həmin rəqəm 24 milyard kubmetr olacaq. Gələn il o daha da çox olacaq. Göstəricilər hasilat işlərindən və Azərbaycanın Xəzərdəki sektorunda yerləşən digər yataqların istismarından asılı olaraq fərqli ola bilər. Bizim qaz potensialımız yalnız Şahdənizlə məhdudlaşmır. Digər yataqlar da çox perspektivlidir. Onların bəzilərində gələn il hasilat başlayacaq. Dövlət başçısı bildirib ki, şaxələndirmə enerji təhlükəsizliyinin ən vacib amillərindən biridir. Bizim şaxələndirilmiş ixrac marşrutlarımız var. Müxtəlif istiqamətə uzanan 3 neft boru kəməri və 4 qaz boru kəmərimiz mövcuddur. Elektrik enerjisi xətləri. Biz 4 qonşu ölkəyə elektrik enerjisi ixrac edirik və Avropaya elektrik enerjisi ixrac etməyi planlaşdırırıq. Biz Zəngəzur dəhlizinin fəaliyyətinə start vermək istəyirik. Bu da yalnız yüklər üçün deyil, elektrik enerjisi üçün mühüm ixrac marşrutu ola bilər. Alternativ enerji ilə bağlı görülən işlərdən danışan Prezident İlham Əliyev, işğaldan azad edilmiş ərazilərin alternativ enerji resursları baxımından böyük potensiala malik olduğunu qeyd edib. Kəlbəzər və Laçının potensialının 9-10 min megavat olduğunu hesab edirik. Burada söhbət külək və günəş enerjisindən gedir. Bura hidroelektrik enerjisini əlavə etsək, hansı ki onun da böyük potensialı var, bura daha 1000 megavat və ya artıq güc əlavə etmək olar. Prezident İlham Əliyev əlavə edib ki, Azərbaycan xarici investorlar üçün çox cəlb edicidir. Dövlət başçısı BP və SOKAR-ın Cəbrayılda günəş elektrik stansiyasının inşası ilə bağlı danışıqlarının tezliklə yaxşı nəticələnəcəyinə ümid etdiyini bildirib.